Piyadalar, ekrana yaxın əyləşin. Son günlər sosial şəbəkələrdə sima, yeni nəsil rəqəmsal imzanın qadağan olunan yerlərdən keçən piyadaların cərmələnməsi məqsədi ilə istifadə olunduğuna dair məlumatlar yayılıb. Bəs görəsən, yayılan məlumatlar nə qədər həqiqətə uyğundur? Sujeti izləsəz, biləcəksiniz. Bir neçə gündür sosial şəbəkələrdə yeni nəsil şəxsiyyət vəsiqəsi və ya sima imzası olan hər kəsin yeni nəsil təhlükəsi şəhər kamerları tərəfindən piyada keçidi olmayan yerlərdən keçərkən 40 manat cərimələnməyə başlanması barədə məlumatlar yayılıb. Məlumatım var, qarşıma bir neçə rəvət çıxdı, amma mən şəxsən inanmadım belə şeylərə. Gördüm elə bu söhbət həqiqətən çox yerdə yayılıb. Ondan sonra yəni, özüm də dost danışdan çıxanda da yəni, çəkinirdi ki, yolun belə keçməyə. Görməmişəm, amma bildiyim qədərin doğru məlumat deyil də bu. Məncə SIMO proqramı vəsiqə ilə əlaqədar bir şeydir, inanmıram ki, cərimə yazsın. Saxta məlumat olmasına baxmayaraq bu sistem tətbiq olunarsa, qəzaların sayının azalacağını düşünənlər də var. Əgər bu tətbiq olunsa, bizim çox sayılı vətəndaşlarımız yolu lazım olan yerlərdə və piyada keçidlərini keçəcəklər və çoxlu qəzaların sayı aşağı düşəcək. Azintelekom məhdud məsuliyyətli cəmiyyətdən bildirildi ki, sosial şəbəkələrdə yayılan bu xəbərlər həqiqəti əks etdirmir. Sima yeni nəsli rəqəmsal imzanın yol hərəkəti qaydalarının pozulmasına qarşı heç bir cərimələmə və ya nəzarət funksiyası yoxdur. Ona görə də biz vətəndaşlarımızdan bir daha xahiş edirik ki, onlar yalnız və yalnız rəsmi mənbələrdən əldə edilmiş məlumatlara inansınlar və sosial şəbəkələrdə də yalnız bu mənbələrə istinad edərək məlumat paylaşsınlar. Qeyd edək ki, SIMA yeni nəsil rəqəmsal imza sadəcə hüquqi və biznes proseslərində istifadəçilərin elektron imza ehtiyaclarını qarşılayaraq onların rəqəmsal mühitdə şəxsiyyətlərini təsdiqlənməsi üçün istifadə edilən rəqəmsal həldir. Şəfəq Abbas, Nurlan Şahbazov, Space Xəbər.